YouTube kanalımıza abone olun. Tovuz rayonunda yol nəqliyyat hadisəsi baş verib. Oxazı məlumatına görə hadisə rayonun Abdulbəyli kəndində qeydə alınıb. Qəza zamanı Yasin Səməndərin idarə etdiyi Mercedes və Anar Əyyubovun idarə etdiyi Toyota markalı avtomobillər toqquşub. Hadisə nəticəsində Mercedesdə olan sərnişin Tovuz rayon sakini 96-cı il təvəllüdlü Samir Cəfərov dünyasını dəyişib. Bundan başqa hər iki avtomobilin sürücüləri, eləcə də Toyota'da olan sərnişinlər Sərxan Namazov, Famil Cəfərov və Muxtar Rzayev müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub.